Salam hörmətli tamaşaçılar, hər birinizi xoş gördük. OTV-nin xüsusi gündəmindəsiniz. OTV-də bu dəfə çox maraqlı bir mövzudan danışacağıq. Ruhullah Xomeyninin bizlər və bütün Şiə aləmi üçün gizlədilən həyatından, onun ABŞ kəşfiyyatı ilə bağlılığından, həbsindən, Türkiyəyə göndərilməsindən, Türkiyədən İraqa, oradan da Fransaya getməsindən. Yəni bu vaxta qədər mediada demək olar ki, işıqlandırılmayan məqamlardan danışacağıq. Belə isə başlayaq. Onu qeyd edeyim ki, Ruhullah Ayətullah Xomeyni 1900-cü illərdə və yaxud da 1902-ci ildə iki variant var. İranın Qum şəhərində doğulmuşdu və İran İslam İnqilabının lideri olmamışdan əvvəl uzun, onun təbirincə desək, məşəqqətli bir yol keçmişdi. 1950-ci illərin sonu, 60-cı illərin əvvəllərində İranda sosial-iqtisadi vəziyyət demək olar ki, acınacaqlı idi. Hakimiyyətdə Rıza Şah idi və Rıza Şah xalqı sömürürdü. Bütün var dövləti öz əlində cəmləmişdi. Təsəvvür eləyin ki, Rıza Şahın başındakı tacın çəkisi 5 kilo, 3-cü həyat yoldaşı, əslən Azərbaycan türkü olan Şahbanlı Fərəh Pəhləvinin kafasındakı, başındakı tacın çəkisi 1950 qram və yaxud da ki 2 kiloya yaxın idi. Və İran kəndliləri demək olar ki, müflis idilər, rəiyyət kimi idarə olunurdular və Şah açıq şəkildə deyirdi ki, xalq mənim rəiyyətimdir, mənim muzlumdur. Yəni bunu açıq şəkildə ifadə edirdilər. Belə bir zamanda 50-ci illərin sonu, 60-cı illərin əvvəllərində İranda bir nəfər peyda oldu. O narazı kütlələri öz tərəfinə çəkdi. Söhbət kimdən gedir? Təbii ki, Ruhullah Xomeynidən. Narazı xalq kütlələrini din əldən gedir tezisilə öz tərəfinə çəksə də, hələlik bu tezis ana tezis deyildi. Kəndlilərin durumu pisdir, vəziyyət yaxşı deyil, ölkəni şah çapıb talayır. Bu kimi fikirlərlə Xomeyni sadə insanları, şahdan narazı olanları öz ətrafına toplamışdı. Və belə bir məqamda artıq İranda şahın birbaşa nəzarətində olan Savak xəfiyyə təşkilatı, belə deyək də Dövlət Təhlükəsizlik Xidməti qurulurdu. Və bunu kim qurmuşdu? Birləşmiş Ştatlar. Çünki şahı ikinci dəfə hakimiyyətə məhz Amerikan-İngilis birliyi gətirmişdilər. Müsəddiqin edamından sonra Müsəddiq neft şirkətlərini milliləşdirmişdi və nəticədə onu edam elədilər. Yerinə şah hakimiyyətə qayıtdı, amma oğul şah qayıtdı. Ata şah qayıtmadı. Ata şah Venesiyada kef eləyirdi. Və Savak hadisələri Xomeyninin sürətlə İranda populyarlaşmasını çox yaxından izləyirdi. Və nə baş verdi? 1960-cı illərin əvvəllərində İran şahına təklif verdilər ki, biraz yumşalmaya getsin, kəndli əsasnamələrini qəbul eləsin. Bu kəndli əsasnamələr nə idi? Torpaqlar dindarlardan, üləmalardan alınıb, varlı şəxslərdən alınıb, kasıblara, kəndlilərə verirdilər ki, onlar həm vergi versinlər, həm də ki, öz güzaranlarını bir qədər yaxşılaşdırsınlar. Şah bunu ona görə eləyirdi ki, narazılıq biraz səngisin. Və bu hadisədən sonra, daha doğrusu bu hadisə İranda Ağ İnqilab adlanırdı. Yəni şahın həyata keçirdiyi reformalar Ağ İnqilab adlanırdı və bu hadisədən sonra Ruhullah Xomeyni coşdu. Və o zaman adı Mustafa idi da, yəni atasının anasının verdiyi adına. Coşdu və din əldən gedir tezisini ana plan olaraq ortaya atdı. Nəticədə nə baş verdi? Onun həbsinə gətirib çıxardı. Bəs Ruhullah Xomeyni niyə bu torpaqların kəndlilərə verilməsindən əsəbləşmişdi? Çünki onun da torpaqları var idi, atadan babadan qalma və özünün əldə etdiyi torpaqlar. Onları itirirdi və itirmişdi, faktiki olaraq itirmişdi. Və bütün dindarlar, üləmalar, din xadimləri, rəiyyət, kasıblar, kəndlilərin bir qismi onun ətrafında birləşməyə başladılar. Deyə bilərsiniz ki, kəndlilər axı onlara torpaq verilmişdi. Niyə? Hansı kəndlilər onun ətrafında birləşmişdi? Torpaq bölgüsündə yəni payına az torpaq düşdüyünü iddia eləyənlər Xomeyninin tərəfinə keçmişdilər. Və Xomeyni dövlətin monarxiya ilə yox, dini dəyərlərlə idarə olunmasını istəyirdi və şaha qarşı nifrətini kəskin şəkildə artırmışdı. Nəticədə 1962-ci ildə onu həbs elədilər və 1 il 6 ay həbs həyatı yaşadı. Və bu 1 il 6 ay müddətində o zamanki İran qanunları belə idi ki, Xomeynini açıq şəkildə edam eləyib öldürə bilərdilər. Hətta onu zəhərləyib içəridə, türmədə öldürmək mümkün idi məhbəsdə. Ancaq bunu eləmədilər. Niyə? Çünki
onun həbs prosesi birbaşa olaraq Savakın, daha doğrusu Amerika kəşfiyyatının əlində idi. Savakı bayaq dedim, Amerikalılar qurmuşdu. Və Xameyni neynədi? 1 il 6 aydan sonra Savakın birbaşa kölgəsi altında, qanadları altında C-130 təyyarəsinə mindirildi. Ona İran Xüsusi Kəşfiyyat Xidməti Savak xarici pasport verdi, İran vətəndaşı olduğu üçün və Türkiyəyə, Ankara'ya gətirildi. Və Ankara'da Bulvar Palas otelinə yerləşdirildi Xameyni və onu MİT-ə təhvil verən, Türkiyə Milli İstihbarat Təşkilatına təhvil verənlər kimi idi? MI6 və yaxud da Mərkəzi Kəşfiyyat İdarəsi. Və eyni zamanda onu Savakın polkovnikləri də müşayiət edirdilər, Ruhullah Xomeynini. Şaha qarşı olan bir adam. Ankara'ya gətirilir, Bulvar Palas otelində 514 nömrəli otağa yerləşdirilir və baş verən proseslərdən Xameyni çox narahat idi. Həmin otel eyni zamanda jurnalistlərin tez-tez uğradığı və MİT-in nəzarətində olan otel idi, Türkiyə Milli İstihbarat Təşkilatının. Və bunun yeri dəyişdiriləcəkdi, amma deyirlər ki, 1-2-3 gün burada qal. Sonrasına baxarıq. Və oğluna məktub yazır. Və məktubda bu cümlələrdən istifadə edir. Nifrət etdiyim Atatürk'ün dünyəvi dəyərlərlə idarə etdiyi Türkiyəyə gəlməkdən çaşqınlıq vəziyyətindəyəm. Amma narahat olmayın, mənə yaxşı baxırlar və məktubu yazıb verir xüsusi xidmət orqanlarının əməkdaşlarına və oğlunu ötürürlər, İrandaşı oğluna. Və 1-2 dəfə belə olur və ona deyirlər ki, daha doğrusu Xameyni deyir ki, bəs mən Ankaranı gəzmək istəyirəm, bu cübbə ilə, əmmamə ilə. Deyirlər ki, yox, ola bilməz, bu mümkün deyil. Kostyum şalvar, kostyum gətirirlər, palto gətirirlər, dünyəvi geyimlər. Və o deyir ki, bu məni təhqir eləməkdir, ələ salmaqdır. Mən imtina eləyirəm Ankaranı gəzməkdən. Və belə olan halda nə baş verir? 5-6 gün ərzində ancaq Quran oxuyur, yazılarını yazmağa başlayır və bu günlər ərzində artıq mediaya xəbər sızmışdı ki, Ruhullah Xomeyni, şahın müxalifi olan şəxs İrandan Türkiyəyə gətirilib və onun yeri bilinməməsi üçün dərhal ünvanı Ankara'da başqa bir evə dəyişdirilir. Burada da çox qala bilmir, təxminən 4-5 günlük müddətdən sonra oradan da oğluna bir ikinci məktubu yazır və İrandan onun sevdiyi təyyarların gətirilməsini istəyir. Sonra heç kim tərəfindən, eləcə də media tərəfindən yeri aşkarlanmayacaq bir nöqtəyə aparılır. Hara? Bursaya. 11 ay Bursada qalır. 11 ay. Və onun Ruhullah Xomeyninin Türkiyəyə gətirilmə tarixi 4 noyabr 1964-cü il idi. Və 10 gün təxminən burada qalır. Noyabrın 14-15-də Bursaya aparılır. Bursada Türkiyə Milli İstihbarat Təşkilatının polkovniki Albay Çətinərin evinə yerləşdirilir. Və xanımı Məlahət Çətinər, qızı və 3 nəfərlik bir ailə onun evinə yerləşdirilir, orada qalır və Xomeyni əsəbləşir ki, mənə ayrıca otaq verin, xanımları istəmirəm, xanım görmək istəmirəm. Və burada türk qızı, türk olan Məlahət xanım tərcüməçilər vasitəsilə Ruhullah Xomeyniyə çox ağır cavablar verir. Deyir, birincisi, mən bu evin xanımıyam, xidmətçisi deyiləm. Mən buradan gedə bilmərəm, getməyə yerim yoxdur. İkincisi, bura Atatürk'ün qurduğu Türkiyə Cumhuriyyətidir. Sən burada qərarları, ölkəmin qərarlarını, qanunlarını dəyişə bilməzsən. Üçüncüsü, biz qonağa hörmətlə yanaşırıq və qonaq da öz yerini bilməlidir. Və bu sözlər deyəndən sonra otaqdan çıxır. Sonra Məlahət xanım gəlir ki, axı dövlətimiz bizdən bir xahiş eləyib, bu yaşlı adama baxmaq lazımdır və bu dövlət naminə iş olduğu üçün, dövlət qarşısında xidmət olduğu üçün Məlahət xanım öz dövlətinə sayğısından qonağı da türk gələneyindən irəli gələn bir tendensiya var. Qonağı xoş qarşılamaq, onu məmnun eləmək, razı salmaq, başını bağlayır. Və bu hal Ruhullah Xomeyninin çox xoşuna gəlir. Hətta sonraki günlərdə onun yanına gələn digər qadınlar otağa girəndə, ayağa qalxmayanda, üzünü turşudanda, qaşlarını çatanda Məlahət xanımı görən kimi ayağa qalxır və başı ilə ona salam verir. Amma Məlahət xanım nə edir? Yetkinlik yaşına çatmış, çatmaqda olan yeniyetmə bir qızı var idi. İcazə vermir ki, onun başını bağlasın, hicab taxsın. Və bu vəziyyətdən Xomeyni də razı qalır hardasa və beləcə yaşamağa başlayırlar. Bağçada gəzəndə Bursalı qonşuları Məlahət xanımdan soruşur ki, bu qoca kimdir, hardan gəlib, qaşının düyünü açılmır.
və çaşqınlıq vəziyyətində bir qərar uydurur. Deyir ki, bəs bura mənim qaynatam gəlib, həmin adam mənim qaynatamdır, uzun müddət idi bizdən ayrı yaşayırdı, indi bir müddət bizlə yaşayacaq və insanlar da inanırlar, amma müəyyən şübhələr də yaranır ki, bu niyə birdən-birə gəldi, salam verirlər, salam bəzən almır, türkcə danışmağa təhrik edirlər, çünki Xameyni türkcə bilmirdi və Albay Əli Çətinərin evində qaldığı müddətdə mətbəxdən eşitdiyi türk kəlmələri tez kağıza yazılmış ki, bir-iki kəlmə öyrənim. Salam, necəsən, nə var, nə yox, bax bu tipli gündəlik məişətdə işlənən sözləri. Amma yenə də Bursada qaldığı günlərdə həm Türkiyə kəşfiyyatının, həm Amerika kəşfiyyatının, eyni zamanda Amerikanın İranda qurduğu və şaha bağlı olan Savak indi də var İranda, zabitlərin nəzarətində olur. Hətta deməli, həmin müddətdə, Bursada olduğu müddətdə yenidən Bursanı gəzmək istəyir Ruhullah Xameyni və şəhər gəzintindən çıxmaq üçün yenidən buna palto gətirirlər, kostyum gətirirlər və Türkiyə Milli Kəşfiyyat İdarəsi ilk dəfə əmmaməsiz, cübbəsiz İmam Xameyninin şəkillərini məhz Bursada çəkir. Hətta Xameyni buna etiraz edir. Ona görə etiraz edir ki, həmin şəkilləri bunun İrana göndərərlər və nüfuzuna böyük zərbə ola bilər. Etiraz eləsə də etiraz qəbul olunmur. 1979-cu ildə o şəkillər yayımlanır. Xameyni şahı devrəndən sonra Xameyninin Türkiyə günləri adı altında. Və bu hadisələr, Xameyninin Bursa günləri, deməli, bizim dildə Bağır Moyni, türklər Bakir Moyni deyirlər, İranlılar isə Bagir Moyninin Xameyninin həyatı kitabında ətraflı şəkildə yazılıb. Əli Çətinər isə 1987-ci ildə verdiyi bir müsahibəsində bu məsələləri dilə gətirir. Artıq Xameyni həyatda yox idi, 7 il ki dünyasını dəyişmişdi və MİT icazə vermişdi ki, həmin hadisələri danışsın. Özü də Əli Çətinər yaşlanmışdı və üstündən 20-25 il vaxt keçmişdi. Pensiyada idi, təqaüddə idi. Və bu kitabı yazan, Ruhullah Xameyninin həyatını yazan isə Bagir Moyni, farsların təbirincə desək, BBC-nin İran bürosunun müxbiri, daha sonra redaktoru olmuş bir şəxs idi. Və burada maraqlı bir məqam qeyd eləmək istəyirəm. Xameyni Bursada hamamları gəzir. Ankarada spirtli içkilər satılan yerdə yemək yeməsə də, yemirdi ki, burada içki var, mən burada yemək yemirəm. Bursa və İzmirdə içkili yerlərdə yemək sifariş eləyir, yemək yeyir. Həyatında ilk dəfə İzmirdə dənizə girir. Ailəsi, ailə üzvlərindən bir yerdə. Çünki bir müddətdən sonra onun evi dəyişdirilir Bursada, başqa bir evə. Ancaq yenə də deməli bir bağçada 2 ev olan bir dairə tutulur, bir məkan tutulur. Albay Əli Çətinərlə bir yerdə, orada onun ailəsindən bir yerdə Xameyni də yaşayır. Çünki Xameyninin evinə gedib gələnlər çox idi və Amerika kəşfiyyatı onun tərəfdarları ilə sıx-sıx görüşməsini təşkil edirdilər. Və belə. Və daha sonra niyə məhz Albay Əli Çətinərin evinə yerləşdirilmişdi, onu da deyim. Çünki farsça bilirdi və Milli İstihbarat Təşkilatının İrandakı fəaliyyətlərini, kəşfiyyat fəaliyyətlərini koordinasiya edən bir şəxs idi. Və bir nüansı da qeyd edeyim ki, 1911 aydan sonra, 65-ci ildə Xameyni əvvəlcə İraqa, Nəcəfə, sonra şahın təhriklərindən sonra Fransaya götürülür və burada da adını siz deyin. Xameynini ABŞ kəşfiyyatı, Fransa kəşfiyyatı birlikdə müşahidə edirlər və Məlahət Çətinərlə Əli Çətinərdən ayrılarkən Ruhullah Xameyni göz yaşlarını saxlaya bilmir, ağlaşırlar hər ikisi. Və çox maraqlı, çünki uyğunlaşmışdılar bir-birlərinə və təxminən o Türkiyədə 11 ay qaldığı müddətin 3 ayını onların evində yaşamışdı və çox razı idi. Oğluna məktublarında da Ruhullah Xameyni bu ailədən çox razı olduğunu qeyd edir və Türkiyəyə müəyyən rəğbəti də yaranmışdı bu müddət ərzində. Bu məlumatları Azərbaycanda indiyə qədər hər hansı bir televiziyanın yayımladığını yəqin ki görməmisiz və eşitməmisiz. Amma ilk dəfə Ruhullah Xameyninin hər kəs tərəfindən gizli saxlanılan bu həyatını mən araşdırması tutulan məhz OTV-nin vasitəsilə sizə çatdırdım. Belə hörmətli tamaşaçılar, bizi izləməyi, abunə olmağı kanalımıza və şərh yazmağı da unutmayın. Hələlik.